Rəna, xoş gəlmişsən, bacı. Nə əcəb səndən, bacı? Nə olub, Rəna? Gəl, görüm, gəl. Gəl, keç. Nə olub sənə? Gələndə yolda afəti gördüm. Çıxdı burdan işdən. Orxan qıraqda uşaq qazanır. Siz də bunu məndən gizlədirsiniz. Üzü qara olsun Orxanım. Mən də biləndə ki, Orxan afətlə oturub durur. Elə bircə gücüm ona çatdı ki, afət işdən çıxartdım. Rəna, qurban olum, sən narahat olma. Bunu papa da bilir, mama da. Bir çarəsini tapacaqlar, özünüzmə. Özün də bilirsən ki, çarəsi yoxdur. Qardaş, bu Murad müəllim harada qaldı? Gec gələr. 5 dəqiqə çatır, zəng eləmişdi. Gəlir indi. İş, tərsikdən də telefon evdə qalıb. Olar sizin telefonla zəng eləyim. Ha, olar, buyur. Ay, sağ olun, ne? Bir Tofiq yığım görüm. Alo, necəsən Tofiq? Haradasan? Mən işləyəm, sən haradasan? Mən Vəsilənin iş yerinə gəlmişəm, indi birazdan çıxıram. Dedim, zəng eləyim, görüm, əgər işin tez qutarırsa, elə bir yerdə gedək de evə. Hikmət müəllim bugün məni tez buraxdı, Valehin yanına gedəcəm birazdan. Tofiq, sən Allah, Valehin yanına mənsiz getmə də, sənə qurban olaram. Yaxşı ki, zəng elədim, Sən Yusqan canı, qurban olaram sən, gəl məni götür bir yerdə gedək. Yaxşı, oldu, oldu sənə qurban. Yaxşı, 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 sağ ol. Buyurun, çox sağ olun. Ha, deyilməsin. Oh. Aa, Murad müəllim gəldi. Ha. Salam. Ha,
Salam. Salam. Murad, əyləşin, əyləşin. Xatirə. Xatirə xanım? Bəli. Vəsilə xanımla nətər tanış olursunuz siz? Universitetdə bir yerdə oxumuşuq da, tələbə yoldaşıyım. Haa, deməli tələbə yoldaşıyız. Bəli. Haa, tələbə yoldaşısınız. Onda Kamran müəllimdir tanıyarsınız da? Əlbəttə, bir yerdə oxumuşuq hamımız. Əlinizə belə şəkil düşübsə, nə yaxşı gəlib Vəsilə xanımla pul istəyirsiniz, gedib Kamran müəllimlə istəmirsiniz? Mən də bayaqdan oturub sizi gözləyirəm ki, Vəsiləni tapmaqda mənə köməklik eləyəsiniz. Bilsəydim Kamranı sizə göndərəsiniz, heç gözləməzdim. Bir dəqiqə. Mən sizi Kamranın üstə göndərmirəm. Sadəcə olaraq məqsədinizi öyrənmək istəyirəm. Mənim nə məqsədim olacaq? Gördüm şəkili aparıb Kamranın yoldaşına vermək istəyirlər. Qoymadım ki, ortaya söz söhbət çıxar. Vəsiləyə görə narahatsınız, yoxsa Kamran müəllimə görə narahatsınız? Nə ona görə narahatam, nə də bu birisinə görə. Mənə narahat eləyən odur ki, bu işin üstü açılsa, təpiyi mənim ailəmə dəyəcək. Bu məsələnin sənin ailənə nə dəxli var ki? Murad müəllim, sinəm doludur, danışsam inanmaz sizi. Sarı Seyidin sunamış cəddindən olsun, bu qız Bakıya gələn gündən bizim yediyimiz, içdiyimiz zəhər zəhqutun olub burnumuzdan qayıdır. Yaxşılıq elədik də, balam nə edik ki biz? Gördük, ehtiyacı var, atası xəstədir, ölümcül haldadır. Kömək elədik də, yazıq yoldaşım, apardı onu Kamran Gen şirkətində işə düzəltdi. Özü də Hikmət müəllimin şofiri də axı yoldaşım. Da biz nə bilək bu gedib yapışacaq evli kişinin yaxasından. İndi də onun tənəsi bizim başımızda taqqıldayır. Deyirlər, qızı şirkətə siz gətirmişsiniz. Bu işin üstü açılsa, Tofiqi işdən çıxaracaqlar. Biz də o cür ailə ilə düşmən olacaq. Siz də mənim qardaşım, bizə lazımdır bu. Siz əminsiniz ki, onların arasında nəsə münasibət var? Yüzü şəkilə görə deyirsinizsə, insandır da, nə? Tələbə yoldaşını restorana dəvət eləyəm mən? Tələbə yoldaşı? Mən də tələbə yoldaşıyım da. Mənə niyə dəvət eləmir, hə? Hələ Vəsilə üçün tutduğu evi demirəm. Tələbə yoldaşı üçün belə ürək yanandı. Bir dəfə də məni maşından ora-bura aparsın da. Niyə aparmır? Amma Vəsiləni hər səhər işə gətirir, ofisə bir astronovka qalmış düşürür. Bilirsiniz, mən belə söz-söhbətləri sevmirəm. Arada söz, dedikodu gəzdirməyi. Onu demək istəyirəm ki, cəmaat çörəyi qulağına yemir. Haradan aldı Vəsilə 2 saatin içində mənə 3000 pul tapdı, verdi. Deyəndə də acığına gəlir, boynunu almır ki, Kamran verdi. Onların arasındakı münasibət tələbə vaxtda var idi. Bütün institut bilirdi. Leyli Məcunundan betər idilər, dəli divanə. Mənə yaxşı evlənmədilər. Sarı Seyidin sınamlı cəddinan da olsun, məllim. Sizə desəm, inanmazsınız. Sən demə bu qız rayonda nişanlıymış. Gəldin usta, Kamranı gördü, nişanınız ad yaddan çıxdı. Qızın qov məğrabası yazıqlar neynəsin, abrəyyə qısılıblar da. Oğlan gəldi, bunu qaçırtdı, apardı. Sonra Tofiq deyir ki, yoldaşım, Kamran şirkətdə belə havalı kimi gəzirmiş. Hikmət müəllim qızı ilə evləndirdilər Kamranı. Rəhmətli Kamranın atası ilə Hikmət müəllim də çox yaxın dost olublar. Göründü, bu Kamran nə haldaymış ki, kişinin ürəyi dözməyib, qızını da verib ona. Mərd kişi deyək, Allaha onda olsun, dostunun xətirinə. Mən belə qanıram. Yoxsa bu birisi nə dədəsinin ruhuna hörmət eləyir, nə də qaynatasının adına. Sağ Seyidin sınanmış cəddindən də olsun, məllim. Hələ mən nələr bilirəm? Orxan. Barondasınız da, gəlləm. Gəlləm. Xatirə xanım, mənim işim çıxdı, təcili getməliyəm. Mən Vəsilə xanımla danışaram, bir-iki gündən sonra gələrsiniz. İndi çalışarıq sizə kömək edək. Buyur. Mən başa düşə bilməmi, bu Vəsilə hardadır ki, belə üzə çıxmır. Murad müəllimdən soruşardır da. O elə tez getdi ki, heç soruşa bilmədim, sözüm ağzımda qaldı. Mən neyiniyim, Murad müəllimdən gələk soruşardır, mən oradan bilim. Nəysə, sağ olun da, yaxşı. Buyurun. Sağ olun. Gəlmirsən, Tofiq? Dedim, axı gəlirəm, yarım saat səni gözləyirəm. Zalımın qızı, ağzın qızı şu söhbətə hər şey yadımdan çıxır. Gəlmirsən, xəbər elə də, mən də bayaqdan oturmuşam, gözləyirəm. Vəsilə də gəlmədik söhbətimizi eləyək. Nəyə gəlmişdin? Nə bilim, evə zəhv vurmuşdu ki, gəl sənə işim var, gəlmişəm, yoxdur.
deyirlər işi çıxıb gedib. Yoxdur mobilinə zəng vur. Mobilim səndədir axı Tofiq. Yaxşı da gəl. Yaxşı gedə sonra gələrəm. Tofiq, sarı seydə sınanmış cərdindən dostum. Burada bir meybellə var. Bir kimam var. Amma baxanda belə çağırmış. Tofiq, başıma dönüm, dava zad eləmə ya. Bir şirin dilimizi işə salaq da, qadan alın başıma dönümlə, görək nə inirik. Keç görünməz. Heyvan köpək oğlu həkimin əlində qaldıq da, canımızı yığdı boğazımıza bu. Niyə? Salam əleyküm. Olar doktor. Bəs haradasın, az neçə gündür bala? Haradasın, nə qədər gözləməliyəm səni? Kürtləyin vermişsən, polisin əlinə telefon söndürmüşsən. Məcbur qalıb mesaj yazmışam. Keç içəri görüm az. Oxumuşuq mesajını. Salam əleyküm bacım, salam əleyküm. Həyat yoldaşım deyə Tofiq. Hə, bir dəqiqə deyəcəm. Niyə mən pis vəziyyətə qoyursay bacım, niyə pis vəziyyətə qoyursay? Qardaş, bizim günahımız nədir? Biz neynəmişik ki, səni pis vəziyyətə qoymuşuq? İndi sən üstümüzü unlu görüb, adımızı dəyərmançı çağırırsan. Vətəndaş. Əvvəla əlinizi cibinizdən çıxar. İkinci də, üçü rəqəmli bir nömrə. Yığaram, gəlib ailəyə çəksin. Hamınızı süpürüb salarlar içəri. Yığım, yığım. Yox, yığım. Doktor, bir dəqiqə, doktor, xaş edirəm. Bir əyləşin, əyləşin. Tofiq, əlini çıxartdı cibindən, keç. O, məsələ var, Tofiq. Oturun danışaq da, bu dil insana nə üçün verilib? O məsəl var, deyirlər heyvanlar iyiləşə-iyiləşə, insanlar dilləşə-dilləşə. İndi oturub bu məsələni həll eləyərik də, o söhbət var idi, onu da Tofiqə danışmışam, hər şeyi bilir. Sən danışmadığın tərəfləri də mən danışım qardaşımıza. Sən nə deyə bilərsən ki? Bax, Şəfqət bacısı da Allah şahididir. Sən dərmanları stolun üstünə qoyub çıxandan 5-cə dəqiqə sonra tökülüşdülər. Polis bir tərəfdən. Prokuratura bir tərəfdən, narkomaniyaya qarşı mübarizə baş idarəsi bir tərəfdən, çevik polis alayı bir tərəfdən, 10 nəfər idi, 15 nəfər idi, nə bilim, otaq altın üstə çevirib çıxdılar. Ondan sonra yazıq qız tezdən yığışdırıb otağı. Elə olub olmayıb, nə donub qalmışsın, olub olmayıb, sən yığışdırmışsan mən. Hə. Ay sağ ol, gördün? Ondan sonra getmişəm ora, tezdən yalvar, yaxar, qurban olun, başa dolanından danışmışam hamısı, bacıya yəqin sen demiş olar. Doktor. Bu dərman axı. Axı apteklərdə satılmır, axı reseptsiz verilmir. Tərkibinin 87,9% keyləşdiricidir. Allahın dostu xəbərim olmuyor ha, bunlardan sahəm olmadığına görə. Yoxsa inandırım səni yaxına buraxmazdır. Doktor, onlar sizə bir söz deyim. De. Doktor, tutalım ki, bu yataq xəstəsidir. Allah eləməsin Tofiq, sən də. Yaxşı, yaxşı. Tutalım ki, bu ölüm ayağındadır. Ölür və buna həmin dərmandan vurmaq lazımdır. Eşitdiyimə görə nədirsə çox bahalı şeydir, çətin tapılan şeydir. Mən də gəlib sizin kimi yaxşı bir adamın sayəsində həmin dərmanı tapmışam. Aha, tapmışam, 5-6 qutu almışam. Sonra bu ölür. Tofi. 2 qutunu işlədəndən sonra bu yıxılır, ölür. İndi mən yerdə qalan 4 qutunu nə eləməliyəm? Hə, doktor? Yoxdur, nə ilə məliyəm? Sizin vətəndaşlıq borcunuz aha. Həmin istifadə etmədiyiniz 4 qutunu aidiyyəti üzrə orqanlara qaytararaq öz ünvanına çatdırmaqdan ibarətdir. Qərəz olmadı ki. İndi mən öz vəziyyətimi sizə izah edeyim. Keçiblər, boğazıma keçiblər. 3000 manat pul istəyirəm. 3000! 3000!
Eğer o törəni buza döndüm. Eşitam kəsili ben. Gör nesə saat kes. Hələ də zəng eləm. Nədim? Qorxursam polisə belə. Ha, deyirəm, qaş düzəltməyə vəzin, orib gözün çıxardar. Ha, polisə versən, uşaq bizdədir. Gəlib məni tutacaqlar. Üstəlik zəng eləyən də mənə. Sənin niyə belə narahat olursa, ne başım çıxır? Yoxdur, otur, söyləyəyim, otur. Aytəndən pul istəməzsən, ha, İlxan? Aytəndən? Ay, yox əşi ya. Aytan o gündədir, düz böyük çıxmaq istəmirəm oyundan. Dişdən çıxaracağım. Aytəndən istəməz. Səhvi mən elədim. İndi Allah bilir, qır qızılını, maşını satmağa adam axtar. Buna bir 50 mində ayaqları qalsın göydə də. Nə qədə istəmirsiniz ki? 20 min. Aha, onu da 20 min zatına gəlir. Silkələsən, 5-6 min tökülə yayıb. Yox, inanmıram. 5-6 saatin içində 20 min pul düzəldi. Qoy biraz keçdim, axşam düşdü. Bir də zəng eləyəcəm. Yəqin ama o vaxta kimi bir qərara gəlmiş ola. Birdən zəng elədi, dedi ki, pulu düzəltmişəm. Gəlin, aparın. 50 mini? 50 minlə. 20 deməmişim. Yox. Afət xanım, siz səhv eşidibsiniz. Biz 50 min demişik. Düt, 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 düt. Şunlar səni, şunlar. Otur əliyim. Xəbərin var, daş dəmir. Nədən az? Axır ki, çatdı arzusuna. Kim? Sən tərifləyib dağ başına qoyduğun nazını deyirəm mi? Az mən onu nə vaxt tərifləmişəm? Niyə boynuna almışsan ki, xoşun gəlir ondan? Az lap xoşum gəlir. Hə, nə olsun? Olsun ki, ögey qızının toyudur da. Kimin öcəyə qızın, Naz? Gələcək həyat yoldaşının, keçmiş həyat yoldaşından olan qızının. Gəlin köçür də. Nə yaxşı oldu, Naz. Belə bir iş götürüldü boynumdan. Hə, canım üçün. Belə sağ əli sənin başına. Xoşbaxt olsun. Bura gəlin köçür. Nətər yanı bura? Elxana verir də qızını. Elxana? Elxana. Özüm eşitmişəm. Yaqut xanımın yanında Elxana dedi ki, get qızı məktəbdən qarşıla. Az indi bu Elxana dedi, get məktəbdən onu qarşıla. Bu qızla evlənməyə getdi Elxana. Daş dəmir. Bu nazının qurumasıdır. Belə başlayır da. Birazdan da özünü sənə sırayacaq. Adlap yoxşu. Ve canım üçün. Dəri şeytan deyir elə, bu surahənin aşığına. Bu nazını çağırad cünün, nətər olar, hə? Hə, bə deyirdin ki, kiməcəsi də orada qadın xeylaq olmayacaq. Xeyr ola nazını çağırırsa, məni çağırmırsan. Hə, sən qadın deyilsən ki. Daş dəmir. Sən mələksən, gəl mələk. Sənin üçün. Belədir. Hə, imtası, suraya, bu Əzrail var, ha. O da mələkdir, ha. Yaxşı. Hə. Daş dəmir, doğrudan kim gələcək ad günlə? Az nə ad günə, bu tofu gəl çəkmədi məndən, dedi bir oturaq. Mən də dedim, yoxuş. Bən nə yiyib içəcəksiniz?
Heç olmasa məni çağır, gəlim nəsə pişirim də. Qəşəm bir yiyib içmək açım sənin üçün, süfrə açım. Hə? Hə? Gəl elə soyutma kartof yesən. Nəsə? Mənə deyən lazım. Eşşək nə qanır, zəfəran nədir? Bəs, mənə eşşək deyirsən, hə, sən? Yaxşı. Gəl, apaq, arasın. Dünki saç tutqoy da bu. Bax, səndən qorxdum elə. Sən 45 ildir bir qadına yaxın gedə bilmirsən, məni vuransan. Surat, dədəmin coraqqıb sağ səni burada diri bastıracaq. Daş, dəmir, yaxşı, canına gəlir, ayıb. Bu tutun əsər çırpın, mən sən bir dənə şey gətir, səhər mən çırpım, sən də yıqaq. Rəna. Resulda xeylaq var, ya. Rəna, Sərxanı yatırtmışam. Yeməyini də yedi, maşallah yaxşı yedi, çay da içtmişam. Tofiq, əgər yalan deyirəmsə, vur məni öldür. Bu məsələdən ötürü mənim qızıllarımı almaq və heç Allah götürər. Bunlar nəsillikcə belədilər, bədənə yağdılar, qırılmışlar. Qızı sənin işindən oynadır, dədəsi də məni ziblə salıb. Yaşayırdıq da özüm üçün gül kimi, haradan gəlib çıxdı bu qız? Kremdən şampundan satırdım, dolanırdıq da bir təhər. Bu qız gələndən bizim evimiz dönüb da belə döyüş meydanına, vur çatlasındır. Qırılmışın kıçı qırılıydı gəldiyi gün elə. Zəlqalıydı onu Bakıya gəl, sağ gəlməzdi. Xatirə, deyirəm, yaxşı bizim qızımız olmayıb. İş, nə bilirsən, Tofiq? İnşallah de, inşallah. Yox, sən başa düşmədin mən nə deyirəm. Qulaq asmırsan, axı fikrimi axıra çatdırım. Deyirəm, yaxşı ki, bizim qızımız olmayıb. Qızımız olsaydı, oxşayardı sənə, ərə gedəndən də sonra söydürərdi mənim üzümə, gözümə. Tofiq! Bir dəqiqə deyən sakit, dur, fikrimi toplayayım, görəm nə edirəm. Pis yerə ilişmiş. Görmürsən, şeytana papış tikən deyil. Yox, mən bunun payını verməsəm, dincələnmərəm. Hət dünya, dünyanın içinə bax. Bu boyda şəhərdə, Daşdəmir də gəldi bu paza ilişdi. Gədə axşam çağırın, bizə oturaq söhbət edək, görəm nə edirəm. Daşdəmirin valihlə nə işi? Uzun söhbətdir, yolda danışaq. Alo, Daşdəmir, salam. Hə, evə gedirəm mən, bütün gün evdə olacaq. İşini qutaranda bir bizə gələrsin. Yaxşı, yaxşı, oldu, sağ ol. Hə? Nə oldu? Bir xəbər çıxmadı? Yox, hələ zəng eləməyiblər. Mən burada 90 tanışdan soruşdum, maraqlandım. Mən 10-15 min düzəldə bilərəm. Amma bu 2-3 saatanla iş deyil. Zəng eləsələr, denən 2-3 gün vaxt versinlər. Necə yəni 2-3 gün? Deyirsən, uşaq 2-3 gün onların əlində qalsın. Nə bilirsən, kimdirlər, nəçidirlər? Hə? 2-3 günə istəyirsən məni infarkt vursun. Onsuz da mən də əlimdən gələni eləmişəm. Neçə vaxtı qoğuşu da evimi istəyirdi. Sattım ona dəyər dəyəmizlə. 2000-də cəmi cümlətən beh verib. Mən də neyin əməliyəm? Sənin üçün düz deyirsən. Deməyə hasaddır da. Qız, niyə elə deyirsən? Mənim
Mən də atasıyam. Mənim canım yanmır. Amma bu dəqiqə əlimdə pul olsa 2-3 saatin içində onu necə çatdırım mən sənə? Afer, sən daşı tök ətəyinlə, get anan gilə de. Bir yerdə borç tapsınlar versinlər. Göndərəcəm də, göndərəcəm 1-2 günə. Yox, qorxuram. Şimdi babanı yola getirmek onları, atamı bilmirsən. Atam bilsə 100% polisi xəbər verəcək. Görsən, mən onun xəsiyyətinə bələd deyirsən, hə? Abi, bu dəqiqə reis olar, durub gələm. Mən 6 saat havada olmalıyım. 2-3 saata o qədər pul zəngləyəm. Yaxşı, deyən görüm. Zəng gəlir, birdən onlar zəng eləyərlər. Bir əlim elə buraları silməkdədir, amma yenə elə bil ki, silinməyib, toz basıb hər yanı. Külə imkan verir ki. Qaçırmaz. Orada burada danışsa da elə biləcəklər ki, Orxan onu atdığına görə Aytənə böhtan atır. Danışmaz. Nədir? Düz demirəm. Fikirə getdim. Ha? Düz demirəm deyirəm, danışmaz. Yox, deyər. Deyər. Acığa düşüb deyər. Rənanı da tanıyır. Bir də gördün ki, qırağı çəkib nəsə dedi. Yaxıxan, bir dəqiq qolunuz çəkindi. Sürən salıram. Yaxıxan. Ha, buyur, buyur. Gəl bura görmə kələ. Gəl görüm. Ay Allah. Tofiq, o bir ağaçlar nətər, heç olmasa bar verir. Hə, keyfin istəyən qədər. Daşdəmir, canın üçün meyvə vaxtı üstündə o qədər meyvə olur ki, elə bil üzüm salxımır. Deyə gəl ki, sahibi kimi bəstə boydular. Hə, canın üçün nə qədər qulluq elədim, boy vermədi ki, vermədi. Onun günahı səndə də öyle. Sən onu Bakının küləyinə sor. Bakının küləyi imkan verir ki, ağaç boyatsın. Əgər istəyirsən ki, ağaçların hündür olsun, altında rahat yiyib içəsən, hasarını hündür elə, hasarın nə qədər hündür olsa, ağaçların da bir o qədər hündür olacaq. Və sən lop filoloq sanki? Filoloq yox, biyoloq. Xəyir, nə fərq var, siz də loqdan bitirdim. Yaxşı, nə istəyirsən, hazırlatıram. Nə bilməyəm, cincilimin də vaxtı keçdi, cincilim kətəsi yemədim ki, yemədim sənə. Maşın da onun badına getdi. Əcanın sağ olsun. Allah verəndən bir şey hazırlasınlar, bir kitişə yəyərik. Yusqa, qaçmamiyyədə yaxşı bir çay dəmləsin, sonrasına baxarıq. Gəl. Qonşun da maşallah, dəyəsən ikinci mərtəbəni artır. Sağlığına qismət. Sən də o dediyim kimi hündür elə zəllə. Hə, hasar məsələsi problem deyirik. Gəl bura. Yaxşıdır, yaxşı. Əgər ki, yıxılsan çınar gözlər.
o balaca cızığa görə 1500 istəyirsə, valla bizdən istədiyi 3000 qulaq kəsməkdir, onun başqa da ola bilməz. Əmə maraqlı odur ki, bu birdən-birə nə oldu ki, sifəti belə dəyişdi. Əvvəl adam balası kimi danışırdı. Başlamə, bilirsən nə ola bilər? Sənin maşınını dövlət verir axı, veteranlara. Sən deyil olmasın. Hə, sözünü canlısın. Bu müharibə görmüş adamlar biraz beyni qanlı olurlar, hər sözü götürən olmalılar. Baxma, hamı sənin kimi sakit deyil. Olsun ki. Fikirləşirəm ki, o əvvəl səni bir dişinə vurur, görüb yox, sakit adamsan, ondan sonra keçib hücum. Qəza nədir? Hə, heç nə. Polisin hədələdi. Şərqat adamdır, ehtiyat olmaq lazımdır. Adam bu qədər pul ona vermək istəmdir. Nə pul nədir? Pul. Gələ çəliyir, pul. Onu yadından çıxar. Ay, salam əleyküm, xoş gəlmişsiniz. Əleyküm əsələm. Xoşunuz olsun. Nə var, nə çox sağ olun. Sağ ol, ay komandır, sağ ol. Nuş olsun. Onun başını pambıqla kəsmək lazım ki, ruhu da incimez. Bildiğin de işlemi. Bir sene ağlama ne geldi? O da tüfengi buraya getir. Bu da Ege. Xoş gəlmişsən, mama. Hə. Axşamkına görə bu gündəsən? Yoxsa yenə nəyəsə olub? Kamranın anası zəng eləməyib hələ. Yox. Mən özüm zəng eləmişdim. Səni soruşdum, dedi salona gedib. Ayrı içinə demədi. Aytən. Aytən. Yenə nəyisə olub? Nə olub axı? Nigarın oğlu ilə. Yenə nə olub? Fikir vermə. Boş şeydi. Keçər. Səndən nə əcəb gəlmisən? Ha. Gəlmişdim Afətin evinin yerini səndən soruşum. Xeyr ola. Səhər atanla ətraflı söhbət elədik. Bu ayrı cür düşünür. Amma mən onunla razılaşmıram. Biz düz eləmirik Adən. Afətə qarşı. Qardaşın ondan uşaq qazanıb geri durur. Sən də onu işdən qovursan. Özümüzə niyə düşmən qazanaq? Özü də bilə-bilə ki, o bizim evin sirrini bilir. Nə olsun ki? Necə yəni nə olsun? Birdən acığa düşər ağzından orada burada söz qaçırar. Atam deyir, ona heç kim inanmaz. Tək elə olsun. Amma bu söhbət niyə çıxsın ortalığa? Çıxır çıxsın da.
səhər yeməyində, axşamki söhbət açdım. Anasının yanında. Mən elə cavab verdi ki, gördüm elə fikri yenə Vəsləyin yanındadır. Mənim sözüm qaldı bir tərəfdə. Məlum oldu ki, bu Vəsləyin qısqanır. Elə bil başıma qaynar su tökdülər. Həyatımda ilk dəfə sevindim ki, uşağım olmur və biz buna görə Kamranı aldatmışıq. Bilirsən niyə, mama? Ona görə ki, mənim uşağım olsaydı da, Kamran yenə eyni hərəkət eləyəcəkdi. Hər şey düzələcək. Hirsin soyacaq. O qız da rədd olub itib gedəcək. Siz də dil tapıb barışacaqsınız. Amma afətin dilindən söz qaçsa, aləmizə ləkə gələ bilər. Gəlmişdim səndən onun ünvanını öyrənim. Səni belə gördüm, lapalım qarışdı. Yaxşı, bəs Rəna hardan bilib Orxanın qıraqda uşaq qazandığını? Nə? Səndən biraz qabaq Rəna gəlmişdi bura. Sən ol. Bəh, bəh, bəh. Qardaş sənə əyləş idi. Deyirsən, qaynın verif, hə? Halal olsun, ciyərli oğlandı. Başqa kim özümüzlə aparaq? Ova, hə? Nəsə, Daşdəmir, ürəyim qızdığı bir adam yoxdur. Elə mənim də. Bax, ha, Daşdəmir, xatirənin menusunu bəyənməsən, özündən küs. Çünki heç nə sifariş verməmsən. Gəl, otur. Yox, bacı çox gözəl süfrə hazırlayıb. Maşallah, göyçək yemək pişirməyib, ya. Göyçək yemək nədir? O nə tər olur? Ha, göyçək yemək, bu şəhərlər yeməyə bəzək vurmurlar. Hə. Onu deyirəm ben. O gün toya getmişəm. Çuğun biraz zər töküb gətiriblər. Hələ bir dənə səydərəm töyün qoltuğuna, göyərti vırıblar, uzadıblar qabağıma. Göy görüşə gəlmişəm. Allah sizi güldürsün. Nə vaxt istəsəz, mən sizin üçün süfrə açaram. Çox sağ ol, Allah var eləsin bacım. Daşdəmir. Hə? Daha üz vurma. Elə ad günündə burada qeyd edirlər, ya? Etiraz qəbul olunmur. Yaxşı, nə deyirəm, elə Suraya da istəyirdim. Deyərəm, o da gələr. Tofiq, mən gedirəm içəri. İşim var. Sən yaxşı. Bir şey lazım olsa xəbər elə. Sağ ol, ay komandir. Sağ ol, sağ ol. Narahat olma, bacım. Sağ ol. Deyirəm, Daşdəmir. Hı? Nə vaxta qədər tək yaşayasın? Evlənmək üçün yoxdur. Nə bilmək. Nəsə. Qismət. Hop. Kimdisə qaynılası yaman çox istəyir. Yəqin mənim qismətim da. Sən başla, mən gəlirəm. Gəldim, gəldim. Salam, 58-ci evdir bura. Bəli. Xatəqin evdir də. Əleyküm əssalam. Nə lazımdır? Rəhim. Tofi. Mən Vəsləyin bibisi oğluyam. Hə? Lap yaxşı. Buyurun. Tanıyırsınız da Vəsləyin? Ha, əlbəttə, buyur qardaş, buyur. Əlbəttə tanıyıram. Kes. Nahaq yerə deməyiblər ki, yaxşı qonağın ruzisi özündən qabaq gəlir. Elinizə oturmuşduq. Xatirə! Ay, Xatirə! Nədir, Tom?
Afif! Hoş qalb yatır, qonağımız var. Yuska, uçdun evə. Tanış olun. Daşdəmir, Rəhim. Daşdəmir bizim qardaşımızdır. Daşdəmir, Rəhim də... Yox, tərif eləyə bilməyəcəm. Bizim yaxşı tanışımız var, onun qohumudur. Ay xatirə! Salam əleyküm, qardaş, xoş gəlmiş. Tofiq, bir də əntiqə kino gedir ki, axırma əntiqə. Görüm nə gəlir, nə olur, nətər olur. Deyən görüm. Ofçusun. Nədir ki? Tüfəngi gördüm, elə bir movdan gəlmişsiniz, indi oturub yiyib içirsiniz. Siz Allah, narahat elədimsə bağışdın. Nə danışırsınız? Xoş gəlmiş, səfa gətirmişsiniz. Qonaq gəlməyən evə həkim gələr deyirlər. Elədir, elə. O da ki, lap əcəb eləyib gəlmişsən. Vəsilə xanım var, birdən maşında oturub gözləyər. Yox, yox, narahat olma, Vəsilə bura deyil. Mənim tələbəçinin belə Bakıda keçib. Hə, lap yaxşı. Ona görə də işte, əcəb çəkmədim, rahat tapdım buranı. Elə gəldim, sizinlə də danış olum. Bildiyimə görə də Vəsilənin əziyyətini az çəkməmişsiniz. Bəşi, nə əziyyəti? Vəsilə bizim Xatirənin tələbə yoldaşıdır. Xatirənin tələbə yoldaşı. Mənim bacımdır. Daha burada ikinci söhbət ola bilmir. Allah razı olsun. Nuş elə qardaş. Sağ ol, çox sağ olun. Sürəz açıq olsun. Çox sağ ol. Gəl Orxan, gəl. Görürəm, yaman qurucuqsan. Gəl bir sulu qalyandan başın qatı. Zəng eləyəcəkdən, ha? Gec tezi var. Deyirəm, bəlkə özüm zəng eləyəm. Elə belə də, kefini soruş. Yox, yox. Qət olmaz. De, bir-iki saat da gözləyək. Xəbər çıxmasa özümüz zəng eləyərik. Adamın laf ürəyi ağrıyır. Yazıq indi əziyyət çəkir, hə? Yəqin qohum əqrəbəsini yığıb başına vay şüvəndədir. Görəsən indi nə inir? İçəri keçmək olar. Mənim uşağımı siz oğurlamısınız. Nə?
Yox, qızım. Biz adam qaçıran deyilik. Səni də qınamıram. Başa düşürəm. Mən də bura birdən ikidən gələn deyiləm. Amma qızımın rəfiqəsi kimi nə kömək lazımdırsa eləyərəm. Vallahi mən bu saat elə bir haldayım ki, Nərgizdən başqa heç nə gözümə görsənmir. Başa düşürəm. Nə deyirlər? Səndən əlaqə saxlayıblar. Nə istəyirlər? 20 min pul. Nə vaxta qədər? Vaxt deməyiblər. Heç Nərgizdən xəbərim də yoxdur. Hər dəqiqə zəng eləyə bilərlər. Onda səndən açıq söhbət eləyim. Mən sənə köməklik eləyərəm, amma iki şərtim var. Əgər əməl eləsəm, iki saata qədər o pulu hara desən çatdırıram. Vallah, Yaqut xanım, elə bil ölmüşəm, məni yerdən götürmüşsünüz. Nə desəz razıyam. Şərtlərimə qulaq as. Birincisi, heç kim bilməməlidir ki, bu pulu sənə mən vermişəm. Bunu bilsən, bir mən, bir də Orxanla ya da İlxanla göndərəcəm. Bir də onlar biləcək. Bu işin arxasında kimlər dayanıb, xəbərim yoxdur. Heç bilmək də istəmirəm. Sadəcə, səni bu vəziyyətdə gördüm, ürəyim ağrıdı. Çox sağ olun. Lazım deyil. İkinci şərtimə qulaq as. O diskdə gördüklərin hamısı yalandı. Elə bir şey yoxdur. Biz nə Aytəni xarici göndərmək istəyirik, nə də ona uşaq doğub verəcək anahtar. Bunlar hamısı qurmadı. Hikmətin diskdə gördüyün adamla ədavəti vardı. O da həll olunub getdi. Bunun nə sənə, nə mənə, nə də Aytənə dəxli var. Əgər gördüklərini hardasa, kiməsə danışsam və ya qulağımız nə isə çalsa, olanlara biz cavab deyilik. Oldu, qızım? Başa düşdüm. Düzü gələndə çox əsəbi gəlmişdim. İndi Allaha şükür, eşitdiklərim hamısı yalan çıxdı. Sizi də tanıdım, gördüm, necə adamsınız? Sağ ol, qardaş, amma bir məsələ də var da. İndi hamı bizim kimi deyil axı. Ümumiyyətlə, şəhər yerində qız uşağı üçün tək çətindir. Zəmanə pisliyə, qardaş, bilirsən, zəmanə. Şəxsən mən razı olmazdım burada qalsın. Valla, söz işitdirmək üçün demirəm, İndi özüm bilirsən də, bizdə var bu. Hərəyə bir vedrə qoşmaq var da, elə deyil, Daşdəmir. Mən nə bilməyəm. Mən bu şəhərə gələndən bir düzəməlli yaşadığımı hiss eləmişəm ki. Heç bilmirəm, arvadam, kişiyəm, qızam, oğlanam. Gündüz naxıra, axşam axıra. Ömürdür da, gedir. Rəhim, sən Daşdəmiri tanımırsan, onun belə duzlu kəlabları çoxdur. Dəvən al, bəndə baxan kiminə baxsan, qəmə. Mənim sözümün canı odur ki, kişi gərək at minsin, ot bitsin, yer belləsin, əli heç olmasa bir külüç balta görsün. Hə, qadın ağa. Bunlar olmayan da kişi yavaş-yavaş yumuşalır. Olur tuluq. Vallahi ölənlərin qızı rəhmət eləsin. Dədəm ona görə mənim adımı Daşdəmir qoydu. Allah rəhmət eləsin. Nə bilim, mən belə qanıram, valla. Neyse,
Mən narahat eləyən məsələlərdən də elə biri bu, bax, elə budur. Ona da ver baxın. Bax. Hə, nə var ki burada? Ver baxın görüm. Bərəkallah Kamran müəllim. Tanıyırsınız siz bu oğlanı? Hə. Bir dəqiqə deyəni, qardaş, sən bəsələdə soruşmadın o şəkildəki kimdir, adı nədir, nəçidir? Məsələni gördüm ki, soruşam da Allah sənə kömək olsun. Lənət şeytan. Bir dəqiqə deyəni, sən məni lap çaşdırdın. Sən də rayondan birbaş bura gəlmişsən. Bəs şəkillər haradan keçib? Əşi yox, ey. Elə gəldim bu qızın iş yerinə. Aha. Soruşdum ki, bəs vəsilə burdadır mı? Dedilər, ezəmiyyətə gedib Türkiyəyə. Əliyevin açarını aldım, getdim, orada qaldım. Şəkilləri də oradan götürmüşəm. Vəsilə Türkiyə. Hə, Türkiyə. Hə. Hə, nə olur? Hə, qardaş, mən sənə deyim də, o kimdir? Va, bu şəkildəki Kamrandır. Hə. Kamran, ha? Siz də tanışsın onu. Xatirənin tələbə yoldaşı. Deyilə bunlar hamısı. Xatirədir, Səbuhidir, Kamrandır, Vəsilədir. Universitetdən sonra da münasibətlərini saxlayıb. Hə. Siz də tanıyırsınız? Hə. Hikmət müəllimin kürəkənidir. Canlara dəyən oğlandır. Yaxşı. Onda mən gedim, siz də söhbətinizi davam eləyin. Çox sağ olun hər şeyə görə. Qardaş, yemək yedim, bir çay da içərdim. Əşi, yox, yox, durun. Biraz açıq olsun. Nə olur. Həmişə şadlıqlara görə çox sağ olun. Gətirdin. Yaxşı yol, salamat get. Ay xatirə, gəl bu süfrəni yığışdır, bir çay süfrəsi düzəlt. Qonağımız gedir, iki nəfər yelə. Tofiq, sənə qurban olaram, 5 dəqiqə gözlə də. Sarı seyidin sulanmış cəddin anında olsun, gözümü televizordan çəkə bilmirəm ki. Yaxşı, yaxşı. Qardaş, nə oldu? Bir tam onu tutması da olar. Yəhəm məllim. Əşi, hər kimiyə bunun məsələyə nə dəxli var? Sizə dedik ki, qızımız gəldi burada, aləmi qatdı bir-birinə. Sarı seyidin sınanmış cəddindən dostum, mənim qardaşlarım olsaydı, indi xristiyanım. Sarı seyidin sınanmış cəddindən hansı zaman adamı çıxır? Qardaş, açalım. Səhəm məllim. Səs sizin evdən gəldi də. Hansı səs? Künayə sizin evdə baxırlar da, hə? Hə, bizim evdə baxırlar. İstəyirsən çağırım. Xatirə! Ay xatirə! Ay Tofiq, sarı seyirin sınanmış cəddin anda olsun. Kino qutarır da, imkan verir də nə olar? Ay qız, bir dəqiqə. Lazım deyil. Çağırma, lazım deyil. Hə, nə olur? Sən sadəcə mənim sualıma cavab ver. De görüm, Kamran sənin qaynındır. Qardaş, sənin sifətin niyə birdən-birə belə dəyişdi? Nə oldu sənə? Hə, sən qarışma. Deyirəm sənə, Kamran. Qaynındır sən. Yo, necə məyər? Tülkü. Bu nə danışıq, nə danışıq? Nə danışım, hə, nə danışım? Rayana gizli növmədən zəyib vurursan, ağzınıza gələni danışırsın. İndi qapından içəri girmişən başqa şey danışırsan, hə? Bu, o sənə kimdir, nə zəng? Özünüzü nə tülkülüyə vurursun, hə? Sarı seyidin cəddinə andı çəkə dəng eləmişsə mənə xəbəri var. Gəlin küçüyüzə aparın, gəlin küçüyüzə aparın deyəcək. Gəlmişəm də, ortada nəsə varsa, de bilim də, düdü. Hə, qardaş, sözünün dalına qabağına fikir ver, qabağında ki, çaxmışaq zaddı. Hə, belə qeyrətli oğlansan səhəz, küçüyüvə sahib olar. Hə, küçüyü sənin əzizinin adıdır. Bu nə danışıqdır, danışıqdır? Cüla! Oy, qanı, bir dəqiqə. Hə, bir saçda olə, nə olur, hə, bu? Oğuraq, oğuraq, oğuraq. Bir dəqiqə dünyan. Tofiq, mən onun qarnını doldurum, Tofiq, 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 Tof